Hüquq və İnsan Haqları İnstitutunun əməkdaşı, hüquq üzrə elmlər doktoru professor Əli Rzayevin Şəxsiyyət Dövlət Möcüzə adlı kitabının təqdimatı olub. Mərasimdə Azərbaycanın müvafiq nazirlik və komitələrinin nümayəndələri, alimlər və millət vəkilləri iştirak ediblər. Tədbirdə İnstitutun elmi işlər üzrə direktor müavini, hüquq üzrə elmlər doktoru Nazim Cəfərli çıxış edərək bildirib ki, Əli Rzayev öz dəsti xətti ilə seçilən əsərlərində hüququ, ədəbiyyatı və milli mədəni məsələləri yüksək peşəkarlıqla oxuculara təqdim edən alimdir. Natiq nəşrin mövzusunun ictimaiyyət üçün aktual olduğunu və bir-biri ilə üzvü bağlı olan şəxsiyyət, dövlət, möcüzə probleminin hüquq prizmasından araşdırıldığını vurğulayıb. Qeyd edib ki, kitabda şəxsiyyətin məzmunu, insanın canlı aləmdə yeri, dövlətin təşəkkülü və mahiyyəti, Şumer və Quran möcüzələri haqqında dünya alimlərinin fikirləri, şərq mədəniyyətinin qərbə transformasiya yolları müxtəlif aspektlərlə təhlil olunur. Nazim Cəfərli nəşrdə həmçinin dövlət və cəmiyyət münasibətlərinin, dövlətin tarixi tiplərinin, vətəndaş cəmiyyətinin yaranmasının və mahiyyətinin də araşdırıldığını diqqətə çatdırıb. Tədbirdə Fəlsəfə İnstitutunun şöbə müdiri, fəlsəfə elmləri doktoru Rəfiqə Əzimova, millət vəkilləri Fazil Mustafa, Elman Nəsirli, Zahid Oruc, Qüdrət Həsənquliyev və digərləri çıxış edərək yeni nəşrdə dövlətçilik tarixi ilə bağlı önəmli faktların əks olunduğunu və müəllifin öz şərhləri ilə faktları zənginləşdirdiyini ifadə ediblər. Sonda Əli Rzayev çıxış edərək tədbirin təşkilatçılarına və iştirakçılara minnətdarlığını bildirib. Nərmin Abbaszadə, Hüseyn Bayramov, Fərid Həşimov, Elm TV.